Beyləqan rayonunda son illər qazılan subarteziyan quyuları sakinlərin və fermerlərin su ilə tələbatını demə olar ki, tam şəkildə edir. Quyuların saz vəziyyətə saxlanılması, davamlı fəaliyyətinin təmin olunması Beyləqan subarteziyan quyularının istimari idarəsi tərəfindən həyata keçirilir. İdarənin balansında 940 ədəd subarteziyan quyusu var ki, onlardan 1099 ədədi Beyləqan rayonunun payındadır. Beyləqan rayonunda suvarisan qulları vasitəsi ilə 2000 hektardan yuxarı, o cümlədən idarə üzrə 8000 hektardan yuxarı əkin sahələri artizanlar vasitəsi ilə suvarılır və yüksək məhsuldarlıq əldə edilir. İstimar tədbirlərinə uyğun olaraq pavvilklərdə cari və təmir işləri vaxt vaxtında aparılır. Rəhbərliyin tapşırığı ilə suvarma mövsümü ilə əlaqədar gücləndirilmiş iş həcminə keçmişincə ehtiyat nöçələri nizamlanıb quyularda bir problem olan kimi dərhal dəyişdirilir. Qazılan suvertzen quyuları rayon sakinləri və fermerlərin işinə olduqca asanlaşdırıb. Quyuların qazıldığı ərazilərdə istəb içməli, istərsə də suvarma suyu olan tələbat tam şəkildə ödənilir. Burada ətin əkdirdik, əmələ gətirə bilmədik. Hamsı quruyub gedirdi. Su çardandan toruq çəkirdik. Bu quyuların hesabına bu yonca əkdiririk, taxıl əkdiririk, pambıq əkdiririk. Hamsını quyuların hesabına suvarırıq. Pambıq, yonca, taxıl On reklər deyib yoncadı gördüyüz, o pambıq sahəmdir. Hamsını qoyun hesabına farmışı. İstifadədə olan subartezdən quyularında mütəmadi təmir işləri aparılır. Quyuların dərinlik nasosları sıradan çıxdıqda idarənin əməkdaşları tərəfindən quyuya baxış keçirilir və nasoslar təmir olunur. Rayonda əkilən pambıq, yonca, bostan tərəvəz bitkiləri, o cümlədən sakinlərin həyətyanı sahələri mütəmadi olaraq suvarılır. Qeyd etdiyim kimi, son vaxtlar quraqlığın keçməsi nəticəsində yeraltı sular aşağı düşmüşdür. Hardasa bir 10-12 metr. Bu da işimizdə çətinlik yaratsa da çox uğurla bu nöqtəsindən gəldik. Borular artırılır, nasoslar dərinləşdirilir və subarsan quyuların iş rejimi tam bərpa olunmuşdur. Heç bir problem yoxdur. İdarənin balansında olan 940 ədəd quyudan 327-dədi işfaldan azad olunmuş ayınların ərazilərindədir. Onlardan 67-si I Qarabağ müharibəsi vaxtı münaqişə nəticəsində dağıdılıb. Hazırda 546 ədəd quyu istismardadır bundan başqa Beyləqanda 119, Füzulidə 178, Cəlilabadda 106, Masallıda 63, Xocaqəndi 36, Yardımçılıqda 10, Biləsuvarda 5, Lənkəran və Əliyrikdə 7, Astarada 8, Cəbrayılda 4, İmishlidə isə 1 subartesian quyusu su istifadəçilərinin xidmətindədir. Qeydiddəki işğaldan azad olunmuş ayullarda 9 ədəd subartesian quyusunun 6 ədədi Füzuli, 3 ədədi isə Cəbrayıl rayonunda olmaqla əsaslı təmir planlaşdırılıb.